Ermənistan silahlı qüvvələrinin hərbisi Kiçik Çavuş Havik Tamazyan döyüş mövqeyində olarkən həlak olub. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Livan ermənilərinin ardınca PKK terror təşkilatının xüsusi təyinatları işğal altındakı Dağlı Qarabağda yerləşdirilir. Bu sensasiyalı məlumatı Türkiyənin Cumhuriyyət qazeti yayıblar. Bugün Tofiq Yağbubli ilə görüşən vəkili Agil Layıc barəsindəki ittihamlara son qoyulmazsa Tofiq Yağbubli'nin maya qəbulunu dayandıracağını bildirir. Tofiq Yağbubli'nin qızı Nigar Həzmin sözlərinə görə atasının görmə qabiliyyəti pisləşib, vəziyyəti ağırdır. Tofiq Yağbubli 15 gündür ki, ölüm azlıq aksiyası keçirir. Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhməd isə bu xalifəti siyasi komadan çıxmaq üçün Tofiq Yağbubli'nin işindən istifadə etməyə çalışmaqda ittiham edir. Onun sözlərinə görə, Tofiq Yağbubli'nin həyatı indi radikalların faydalanmağa çalışdığı alətə çevrilir. Bu ifadələri şərh edən AXCP sədr müavini Seymur Həzi, Əhmədovun sözlərinin hakimiyyətin təhlükəli planından xəbər verdiyini deyib. Bugün Azərbaycanda daha 141 nəfərlə koronavirus aşkarlanıb, 151 nəfər sağalıb, 3 nəfər ölüb.